Azamdan ən hündür dağından çəkirəm. Aşağıda gördüyünüz masallıdır. Ondan da o tərəfə Xəzər dənizi. Bu tərəf Aslaradır. İndi gedəcəyimiz yer isə bu tərəfdə Lerikdir. Burada qalıb səhər günəşin çıxmağını çəkəcəyəm. Düz bu Xəzərin üstündən çıxar günəş. Bu günləri tapdım, oradan çıxar. Dağların arasından gedirik çay plantasiyasına. Sovet vaxtının əkdiyi ağaclar. Qitayda zatlar da, Vietnamda da. Bu da Azərbaycanın görmədiyiniz çay plantasiyası, bölgələr. Əsl Vietnam. Əbəli şeylər Vietnam dedir. Hava indi düzəlib, səhər uyğun dördü çəkir. Şurada,
Qəşəm. Bir saat burada batalım.